Hazırda Dilara xanımın yanındayım. O topuğundan zədalıb. Savaş Oruq xəbər verir ki, bu sözlərə əməkdar artist Ülviyə Əliyeva bizim medianın əməkdaşı ilə söhbətində deyib. Aktrisa bu gün axşam saat 18:00 radələrində ağır yol nəqliyyat hadisəsi nəticəsində həyat yoldaşı əməkdar mədəniyyət işçisi Oktay Əliyev itirən Dilarənin şok vəziyyətində olduğunu bildirib. Həkimlər Dilarənin sağlamlıq vəziyyətinin normal olduğunu bildirirlər. Lakin o Oktay müəllimin vəfatından şok keçirib. Heç nə danışa bilmir. Həkimlər ona sakitləşdirici iynələr vurublar. Onlar Dilarəni evə buraxmaq istəsələr də biz dedik ki, bir gün xəstəxanada qalsın. Çünki evə getsə Dilarənin vəziyyəti daha da pis olar. Belə olan halda isə üstünə təcil tibbi yardım gələr. Daha yaxşısı xəstəxanada qalmasıdır. İnanın ki, Dilarənin hazırda psixoloji vəziyyəti çox ağırdır.